Neşriyatı 2. Sınıf Riyaziyat Yarpak Test Kitabı Sayfa 118 Sual 1. Bu sualımız vurma ve bölmeye ait meseleler bölmesine aittir. Rəflərin birində 7 kitab, o birində isə bunun 2 misli qədər, yəni 7 × 2 = 14 kitab var. Xavər hər bir rəfdən 4 kitab götürərsə, rəflərdə ümumi neçə kitab qalar? Deməli, birinci rəfdə 7 kitab var. İkinci rəfdə 14 kitab var. Hər rəfdən 4 kitab götürsə, birinci rəfdə 3, ikinci rəfdə 10 kitab qalacaq. 3 + 10 bərabərdir 13-ə. Rəflərdə ümumi 13 kitab qalacaq. Doğru cavab A bəndi. Damla Neşriyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 118 sual 2. Bu sualımız vurma və bölməyə aid məsələlər bölməsinə aiddir. Alıcı 40 ədəd yumurta almaq istəsə, neçə belə qutu yumurta almalıdır? Bir qutuda 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 10 yumurta var. Deməli, 40 ədəd yumurta almaq istəyirsə və hər qutuda da 10 yumurta varsa, 4 qutu almalıdır. Hər qutuda 10 yumurta, 4 × 10 bərabərdir 40. Ümumi 40 ədəd yumurta almış olacaq. Doğru cavab C bəndi. Damla Neşriyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 118 sual 3. Bu sualımız vurma və bölməyə aid məsələlər bölməsinə aiddir. Satıcı hər gün 20 kilogram ət satarsa, 3 gün sonra satılmamış neçə kilogram ət qalar? Bizim ətimizin ümumi çəkisi 62 kilogramdır. Əgər 3 gün qeyd edək. Birinci gün 20 kilogram, ikinci gün 20 kilogram, üçüncü gün 20 kilogram. Ümumi isə 62 kilogram ət var. 20 + 20 + 20 = 60 edəcək. Deməli, kənarda satılmamış 2 kilogram ət qalacaq. Doğru cavab C bəndi. Damla Neşriyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 118 sual 4. Bu sualımız vurma və bölməyə aid məsələlər bölməsinə aiddir. 6 litr südü neçə ədəd yarım litrlik qablara doldurmaq olar? Cavabı tapmaq üçün hansı əməli etmək lazımdır? Əgər bizim 6 litr südümüz varsa, deməli yarım litrlik qablara doldurmaq tələb olunursa, bu deməkdir ki, 6-nı biz 2-yə vurmalıyıq. Yəni, 6-nı 2-yə vursaq, yarım litrlik qab deyilirsə. Deməli, biz 6 litr südü 12 ədəd yarım litrlik qablara doldurmalıyıq. Doğru həll A bəndindədir. Doğru cavab A bəndi. Damla Neşriyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 118 sual 5. Bu sualımız vurma və bölməyə aid məsələlər bölməsinə aiddir. Hər ağacı 4 quş qonarsa, neçə quş kənarda qalar? Gəlin biz quşları qruplaşdıraq. Bir dörtlü, bir ağaca qondu, silək. Digər dörtlü, bir ədəd burada, üç ədəd burada, ağaca qondu. Yenə də dörtlü olaraq qruplaşdıraq. Deməli, kənarda 2 quş qalacaqdır. Doğru cavab C bəndi. Damla Neşriyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 118 sual 6. Bu sualımız vurma və bölməyə aid məsələlər bölməsinə aiddir. Mənim yaşım 4-ün 2 qatına, yəni 4 × 2 = 8-ə, bacımın yaşı isə mənim yaşımın 2 mislinə, yəni 8 × 2 = 16-yə bərabərdir. Bizim yaşlarımızın cəmi neçədir? 8 + 16 = 24-ə. Doğru cavab C bəndi. Damla Neşriyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 119 sual 7. Bu sualımız vurma və bölməyə aid məsələlər bölməsinə aiddir. 49 səhifəli kitabın hər gün 7 səhifəsini oxusam, kitabı neçə günə bitirmiş olaram? Bunun üçün səhifə sayını gün sayına, yəni hər gün 7 səhifə oxuyubsa, səhifə sayına bölürük. Ümumi səhifə sayını bir gün oxunulan səhifə sayına bölürük. 49 / 7 = 7-yə. Deməli, ümumi 7 günə bütün kitabı bitirmiş olaraq. Doğru cavab A bəndi. Damla Neşriyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 119 sual 8. Bu sualımız
Vurma və bölməyə aid məsələlər bölməsinə aiddir. Sinifimizdə 9 oğlan, bundan 3 dəfə az qız oxuyur. Yəni 9/3. Sinifimizə daha 5 qız gəlsə, üstə gəl 5, cəmi neçə şagird olacaq? Biz misalımızı qurduq. Gəlin indi bu misalı həll edək. 9/3 bərabərdir 3-ə. 3 üstə gəl 5 bərabərdir 8-ə. Deməli, cəmi neçə şagird olacağını tapmaq üçün 9 oğlan bundan 3 dəfə az qız oxuyursa, deməli oğlanların sayı 9-dan 3 dəfə az. Gəlin belə bir məsələ quraq. Oğlan 9, qız oğlandan 3 dəfə az, yəni 3-dür. Sonra sinifimizə daha 5 qız gəlsə, yəni 3-ün üstünə 5 gəlsək, 8 edəcək. Oğlan və qızların sayıları cəmini tapsaq, 9 üstə gəl 8 bərabərdir 17-yə. Doğru cavab B bəndi. Damla neşriyyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 119 sual 9. Bu sualımız vurma və bölməyə aid məsələlər bölməsinə aiddir. Yarışmaya 1-ci sinifdən 10 şagird qeyd edək. 1-ci sinif 10 şagird. 2-ci sinif bundan 2 dəfə az şagird, yəni 10/2 bərabərdir 5 şagird. 3-cü sinifdən isə 1-ci sinifin şagirdlərindən 3 dəfə çox şagird. 1-ci sinifdə 10 şagird var. 3 dəfə çox 10/3 30 şagird qatılmışdı. Yarışmaya 2-ci və 3-cü sinifdən cəmi neçə şagird qatılmışdı? 2-ci sinifdən 5, 3-cü sinifdən 30 şagird, cəmi 35 şagird yarışmaya qatılmışdı. Doğru cavab B bəndi. Damla nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 119 sual 10. Bu sualımız açıq tipli tapşırıqdır. Vurma və bölməyə aid məsələlər bölməsinə aiddir. Boşluqlara uyğun olan ədədləri yazın və məsələni həll edin. Deməli, bizə 27 manat və 3 manat verilib. Gəlin, biz hansının 3, hansının 27 manat olduğunu əvvəlcə qeyd edək. Sözsüz ki, çanta baha olacaqdır. Yəni, çanta 27 manata, dəftər isə 3 manatadır. Deməli, dəftər çantadan neçə dəfə ucuzdur? Bunu tapmaq üçün biz 27-ni 3-ə bölməliyik, yəni çantanın qiymətini dəftərin qiymətinə bölməliyik. 9 ədədini alarıq. Deməli, dəftər çantadan 9 manat daha ucuzdur. Damla nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 119 sual 11. Bu sualımız açıq tipli tapşırıqdır. Vurma və bölməyə aid məsələlər bölməsinə aiddir. Gəlin bir yerdə məsələmizə diqqət edək. Zərifə Qurban Bayramında dostlarına 8 ədəd hədiyə hazırladı. Bu, qardaşının hazırladığı hədiyələrdən 3 dəfə az idi. Qardaşı bayram üçün neçə hədiyə hazırlamışdı? Gəlin biz Zərifənin hazırladığı hədiyə sayını 3-ə vuraq. Çünki deyilir ki, Zərifə qardaşının hazırladığı hədiyədən 3 dəfə az hədiyə hazırlamışdı. 8-i 3-ə vursaq 24 ədədini alırıq. Deməli, Zərifənin qardaşı bayram üçün 24 hədiyə hazırlayıb, Zərifə isə ondan 3 dəfə az, yəni 8 hədiyə hazırlayıb. Damla nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 119 sual 12. Bu sualımız açıq tipli tapşırıqdır. Vurma və bölməyə aid məsələlər bölməsinə aiddir. 1 gilasın kütləsi 9 qramdırsa, 3 gilasın kütləsi neçə qram olar? Gəlin belə bir şərt quraq. 1 gilas 9 qram, 3 gilas 9/3 bərabərdir 27 qram. Deməli, 1 gilas 9 qramdır, 3 gilas 9, yəni qramı gilasın sayına vururuq və qramın miqdarını tapırıq. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.